köleleyiblər. Bunlar hamısı gedir ailəyə, ailələrə. Ailələrdə o işsizliklər azalıbdı. O səmimiyyətliklər, mehribancılıklar, məhəbbətlər azalıbdı. Mən bu tasarlıqda Allah'ın lütfiylə getmişim Hindistan'a. Bəli. Orada Allah'ın lütfiylə programımız var idi. Mənim mobil telefonum o sadələrdəndir. Android idi, Mandroid idi. Bunların heç biri yoxdur. Yalnız elə onunla danışaram, mesaj göndərirəm. Bəli. Biri sual soruşar. Söhbət eləmək də mesaj göndərmək. Məndən istixarə soruşarlar, onun istixarəsinin cavabını göndərəm. Yani filmi, əksi, heç zədi yoxdur. Yani WhatsApp'dır, Viber'dir, Viber'dir, Line'dir, Tango'dir, Mango'dir, Şango'dir, heç zədi yoxdur. Sadə bir şeydir. Mən orada dostum, o Android'li mobillərindən vardı, bunlardan çevir edirlər. Orada dedim ki, mənə dedi ki, ay Müsir, sən bir daha bunlardan al. Bunlar yaxsı bir şeydir, birilərində yaxsı sözlər gəlir. Sən ki bir dini alimsən, sənə yaxsı bir şeydir. Mən əvvəldə xanım Musəvi elə allandım, dedim inşallah İrana qeydəndə bir dənə bunlardan baş bağlarım Allah'ım. Ağa neçə gün ki mən bu anın qulluğundaydım bu dostumun, orada baham idiq. Gördüm bunun işi, peşəsi, o Viber'e baxmadı, alt üst eləmədi və oxuyub, oxuyandan sonra elə iş peşəsi onları seçmədi və silmədi. Bəli. Supan səhər sən yemək yiyirik. Bəlgən yanaldı. Elə, mən görürəm, gedir üstə gəldi aşağıya. Sonra baxandan sonra bunları seçir, silir. Naharda, namazdan sonra, o vaxt dedim, bu götü yığışdır. Və sən havaqları mənə yeşirdəxsən, özümə yeşirdəxsən kişi. Axı, cənabınızı bir məsələ var. Tövbə, tövbə elədim. Çox şişirdirik bir məsələni. Tövbə elədim, dedim, amma istəmirəm, amma özünki, istəmirəm, özünki. Mən gedəcəm evdə, ailədə, eşdən gələcəm indi, yorğun, o da bu yorğun, bir dənə çay içəb içməyəcəm, acca televizyona baxacağam, ondan sonra bundan oynayacağam. Və havaqlarım mən uşaqlarımla, arvadımla danışacağam, bu təhlükədir ha. Bəli, yani, biz elə həmişə axı o mənfi cəhətlərindən yanaşırıq məsələyə. Baxın, bura xanım Musa, bax bura, yavaş-yavaş, xanım gördü ki, ağa bu işi görür, o deyər ki, mənim əlim əyridir, mən də birini alıram da. Xanım o əldə özü Viber-lə bu işlə telefonla şey məşğul olur. Ağa bu əldə sabahlarımda uşaq o əldə. Bu olar atomizə ailə. Yəni hərə özünə burğunubdur, hərə özünə məşğul olubdur. O ailədə tərbiyyət üz verməz, tərbiyyət əmələ gəlməz. Səfa, səmimiyyətlik, mehribanlıq, fədakarlıq gəlməz. Fədakarlıq budur ki, xanım öz vəxtindən pay ayıra həyat yoldaşına. Ağa öz vəxtindən pay ayıra həyat yoldaşına və balasına. Belə bir münasibətlə ailə olar ailə. Əgə belə olmasa, olar o subaylıq vəxti. Ay Bəhcətdir, amma adı neçə? Arifdir. Onların gözləri, ürək gözləri açıqdır. Bir nəfə tərif edirəm, deyir, mən evləndim. Deyir, elə evlənəndən sonra o program ki, var idi, elə onu davam etdim. Yəni, subaylıqda necə idin? Evlilikdə də? Deyir, səhərsam tezdən gedirdim, Ay Bəhcətin arxasında namaz qılırdım. Ondan sonra Ay Bəhcətlə bərabər gəlirdim onun evinə ya məscidinə, dərs oxurdum, yolda ondan faydalanırdım. Sonra gedirdim dərslərimin dalısından namaz, sonra axşam məsələn gedirdim evə. Deyib, bir gün Ay Bəhcət baxdı mənə, o ürək gözü ilə baxdı mənə, dedi, sən bu dostlarının tayı ki, subaydı, belə davranış eləmə. Sənin əyalıvın, xanımıvın, həyat yoldaşının özünə görə bir müəyyən ehtiyacları və tələbləri vardı. Sən bəzi günlər heç dərsə gəlmə də. Dərsə gəlmə. Gecə tez yat. Günüz bevaq gə dərsə. Bir vəxt ayır ailə ilə ol. Sən taza evlənmisən. Sən taza ailə qurmusan. Bu ailənin, belə bir ailənin özünün bir önəmli bir ehtiyacları vardı. Bəli. Gördüm mən o şey ki, ondan qəflət eləmişdim. Bu alim məni ona nə edir?
diqqətimi xəbərlərə verdi. Yəni istəmirdim ki, özümüzə xatir, özümüzə xatir. O ürək sakitliyi xanım Musəvi bunlarda dəyir. Ürək sakitliyi yalnız bu cür münasibətlərdədir. Bu teknoloji çox gözəl bir şeydir. Bəli, bunu mən danmıram, gözəl bir şeydir. Bəzən yaxşı, gözəl istifadələr. Xanım Musəvi baxın bura, baxın bura. Siz indi mən bir də indi bir də dadlı yemək qoyun mənim qarşıma. Dadlı və güclü. Mən əgər o müəyyən qədərdən artıq duz tökəmək ona, o yemək, o yemək mənim qanımı gəliz elər, bərkidər. Mən anfarktus elərəm. Yəni, mənim o qanımın o cərəyanın və axmağının qarışısını alar. Hər dat bu cürdür. Bu teknoloji də bu cürdür. Əgər duz az ondan çox olsa, tərs... Təsir elər. Təsir elər.